Dəyərli izləyicilər, bugünkü qonağımız Azərbaycan Xalq Hərəkatı İdarə Heyətinin üzvü Ramiz Orucovdur. Ramiz bəylə seçki ilə bağlı fikirlərini bölüşəcəyik. Ramiz bəy, ümumiyyətlə, bu ölkədə artıq bu şoya start verilir. Ümumiyyətlə, seçki ilə bağlı İlk olaraq təəssüratlarınızı bölüşmək istəyir. Ümumiyyətlə, seçki sizin anlamda nədir? Ümumiyyətlə, necə görmək istəyir seçiləcək parlament? Buyurun, bəy. Əvvələ demokratiyadan danışırıqsa da, seçki üçün demokratik mühit yaranmalıdır. Əfsuslar olsun ki, indiki məqamda heç bir demokratik mühit yaranmadığı bir halda bizim Azərbaycan xalqının partiya sədirləri, hansı ki, belə Cobut desə özlərini çox bilmiş sayırlar, siyasətdən anlanmış kimi olurlar. Bunlar bu seçkiyə gedirlərsə də bunlara nə ad vermək olar? Axı siz görürsünüz ki, qoyulan məsələlər heç biri öz həllini tapmadı. Bəs onlar niyə gedirlər? Bax, elə sual onda çıxır ortaya. Bu qoyduğunuz məsələlər heç bir öz həllini tapmadığı bir halda niyə getməlisiniz? Bələdiyyə seçkiləri sizdən ötəri nümunə oldu. Bu iqtidar göstərdi ki, siz heç kimsiz, sizin qoyduğun məsələlərə məhəl qoyulmur, hesaba alınmır və sonda niyə orada iştək edirsiniz? Və sonra da çox gözəl bir fikir formalaşdırırlar. Mən iqtidarın istənilən o güclü nümayəndəsindən alternativ ola bilərəm. Sual çıxır ortaya, siz fərdsiz. Fərd getdiniz, bir fərdi uddunuz və düşdünüz parlamentə. Hər hansı bir Azərbaycan xalqının xeyrinə, ölkənin xeyrinə bir məsələ qaldırdınız. Gündəliyə qoyulacaqdı, səs verilməyəcək. Siz qoyduğunuz təhlif həyata keçməyəcəkdir. Gedib orada nəyə nail olacaqsınız? Bu partiyalar getdilər bu seçkiyə, bunlar Azərbaycan xalqını, Azərbaycan müxalifətini məhv elədilər. Bu seçkiyə getməklə. Nə bahanə gətirir də gətirsinlər. Bu hesab alınmayacaqdır. Son anda məntiqi bir cavab olur. Sən bilirsən ki, nümunə göstərildi bələdiyyə seçkiləri. Heç birinizi bələdiyyə buraxmadılar, kimləri istədilər, özləri seçdilər və seçəcəklər də. Bununla bağlı bilavasitədir, siz bu pay bölgüsünü kimdən öyrəndiniz, göz çıxmış qardaşından. Qardaş göstərdi də sizə. Bu iqtidar sizinlə heç bir danışığa gedib, demokratik seçki keçirməyəcəkdir. Siz fərd kimi gedirsiniz. Demokratik seçki keçirilmək üçün nədən başlamaq lazımdır? Qardaş, demokratik seçkin keçirilməsi üçün əvvələ birinci mühit yaranmalıdır. Mühidi də yaradan Azərbaycanda birinci şəxs. Birinci şəxsdir. İstədiyi kimi fikir formalaşdırır, istədiyi kimi mühit yaradır. Bu bir mənalı belədir. Ancaq sual çıxır ortaya. Axı siz hamınız ağıllı, qabiliyyətli, siyasətçi olduğunuz bir halda bu seçkidə niyə iştirak edirsiniz? Olduğunuz siz, yox, özünüzü hesab etdiyiniz. Daha düzgün vurguladınız. Təsəvvür edin ki, bax, niyə gedirsiniz? Deməli, belə çıxır ki, məntiq bunu deyir ki, siz danışıqlar aparmışsınız və gedəndə sizə yer verəcəklər 1, 2, 3, 5 fərq eləmir sayı. Və gedib orada təmsil edəcəksiniz müxalifət. Bəs üzrəm, o qoltuq. Yəni, partiyalar mı deyəmək, qoltuq şəxslər mi deyək? Bunlar axı bugünə qədər bizə müsahibələrində, bizimlə yəni söhbətlərində bütövlükdə ümumiyyətlə bu imkanların olmadığını dəfələrlə vurğulayırlar və sizlər də şahidsiz. Bəli. Amma təəssüflər olsun ki, elə həmin insanların özləri hər kəsdən qabağa düşdülər. Siz necədir? Və bunların hamısı, mən saçı deyəm. Bu iqtidarı müəyyən qollarına işləyən insanlardır. Mən bunu konkret deyirəm. Və onlara göstəriş verirlər ki, sən iştirak eləməlisən. Artıq o insanların subyektiv fikri olmur. Həmən insanlar diktə ilə oturub dururlar və onlar üstəki dedikləri bunlar üçün qanundur və o da həyata keçirirlər. İndiyənə kimi gizlədə gəliblər. Bax, bugün Azərbaycan xalqı artıq özündə qeyd elədi ki, müxalifət kimdir, iqtidar yönlü, daha doğrusu cib partiyaları kimdir. Bunlar özlərini, bu namizədlərini verməklə cib partiyası olmağını və iqtidara işləmələrini göstərdilər. Bu bir mənalı şəkildə belədir. İndi baxın,
Çoxları çıxır, özlərini övürlər. Çox bilmişdik, çox bilən kimi daha doğrusu özlərini göstərirlər. Bu qardaş, sən elə çox bilənsənsə da, axı sənin verdiyin təhriflərdən, sənin yox, ümumilikdə müxalifətin verdiyi təhriflərin nöqtə vergülü belə dəyişmədi. Və siz bunları görə-görə, bilə-bilə, əl-əxsus da bələdiyyə seçkisi nümunə oldu. Hələ indiyənə kimi belə seçki keçirilməmişdi. Və öz də sözünüzü kəsməyə məcburam. Yəni, çox qəribədir ki, bələdiyyələrin də siz, indi hər kəsə məlumdur ki, hətta icra hakimiyyətində mənzil kommunal təsərrüfatı birliyinin səlahiyyəti bunlarda yoxdur. Yəni, bu seçkidə güzəşdə getməyən bir rejim bunların güzəşdə gedəcək? Təbii ki, yox. Təbii ki, onda bunların məqsədi nədir? Yapışanı bərəkə? Yox, bunların bir şey mənim xoşuma gəldi. Konkret olaraq, onlar bildirdilər ki, kimdilər. Cib partiyaları kimlərdir, həqiqi partiyalar kimlərdir. Bunlar xalqı satdılar. Azərbaycan xalqını satdılar. Bir mandata bütün Azərbaycanı satdılar. Konkret olaraq. Qardaş, Azərbaycanın bu ağır günündə siz xalqa yardımcı olmaq əvəzinə getdiniz, namizədliyinizi verdiniz. Bu demədir ki, sizə kimsə diktə eləyibdir. Siz elə düşünən ağlı insansınızsa, təsəvvür edək ki, diktənə gedib oturursa axı. Siz özünüz fikirləşsiniz ki, heç bir qanunda nöqtə vergül dəyişmədi. Bu rejimlə sən razılaşıq gedirsən... Nə seçki komissiyaları, nə deyəcəksin, ümumiyyətlə qanun vericilikdə dəyişdirilmədi. Heç də dəyişdirilmədi. Və bunları bilə-bilə gedirsənsə də sonra da şikayət eləyirsə, bax, indi bələdiyyə seçkiləri oldu, sizin iştirakınızda gördünüz. İndi şikayət eləyirlər ki, köhnə qaydada, yox, köhnə qaydadan da daha agresiv, belə o, pis vəziyyətdə keçirildi. Bəs niyə parlamentə getirilər? Ay, sağ ol, sual sonunda. Bax, siz, bu sizə nümunə oldu ki, qardaş, bax, mən belə keçirirəm bu seçkini. İndən sonra bundan da pis keçirəcəm. Kim istəyirəm, otusturacaq? Yəni, bir adım geri qoymuram. Təbii, xoşunuz gəlmir, gəlməyin. Gedin, başqa adımlar atın. Alternativ bir adımlar atın. Ancaq bunlar alternativ əvəzinə, bunlar dediklərinə o irtiza bir, istəyirəm, seçki ilə belə rejim demək olmasa da. Təsəvvür elə ki, getdilər, Elə bələdiyyədə də iştirak elədilər, seçildilər bələdiyyə. Bələdiyyə sizin sözünüz olmasa nə idi ki? Siz adamlarınızı keçirə bilmədiniz. Hələ bir utanmaz-utanmaz televiziyaya çıxırlar, YouTube-a çıxırlar, deyirlər ki... Mən üzr istəyirəm, bir alın, utanmaq üçün insanda sifət olmaz. Deyirin, xayasızcasına. Ay, sağ ol. Utanan insanın sifəti olar da, bunlarda yoxsa utanmaq. Mən istəmirdim, elə ki, o sifət yoxdur. İfadə işlədəm. Ancaq siz baxın, bax, bunlar anlaya-anlaya gedirlər seçkiyə. Ancaq bu, məhsus açıq deyim, bir tərəfdə məni sevindirdi. Niyə? Bunlar iç üzlərini açdılar, qoydurlar ortaya ki, qardaş, biz müxalifət deyilik. Mənim biznesim var, biznesimi qorumaq üçün mən bunlar dediyini eləməliyəm və getməliyəm seçkiyə. Hərənin bir tərəfdən bir ilişkən yeri olur və bunlar da diqqət eləyirlər. Yəni, yenə barmaq işarəsi, dirilir. Bəli, mütləqdir bu. Siz, bu analizlərin hamısı, siyasi analizlərin hamısı göstərir ki, bunların hamısı kimin iştirakçıları. Biz siz elə partiyalar var ki, özür istəyirəm, ailəsidir, bir də özüdür. Yəni, sosial baziya malik deyil. Bunlar bilirlər ki, hər hansı bir demokratik seçkidə bunlar qalib gələ bilməyəcəklər. Bunu bilirlər. Və onlara da başa düşmək olur ki, deyil, bəlkə bu məqamdan istifadə elədi, bir müxalifət kimi getdim, oturdum, içərdə parlamentdə təmsil olundu. Bunlar nədənsə də yapışırlar. Bunlar da analiz edirlər ki, qardaşım, mən gücüm yoxdur, adım müxalifətdir. Danışığa gedərəm, satılaram, belə açıq demək olsa. Ancaq sən sosial baziya malik olan, bir hörməti olan bir partiyalar orada gedib iştirak edirlərsə də, mən bunları adım edirəm. Rəhmən, hörməti olan partiya iştirak eləməz axı. Demək, hörməti yoxdur ki, iştirak edirlər. Ümumiyyətlə, özünə hörmət qoyan bir insan, bu seçkilərdə iştirak etmək, çünki əvvəlcədən mənə ən çox düşündürən, bilirsiniz, bəy nədir, bu seçki qutardıqdan sonra siz bunlardakı o şivənə baxın. Mən nöqtələrlə deyib sonra şivə deyirəm, ha, artıq izləyicilərimiz bilir ki, hansı şivəni demək istəyirəm. Yəni, bundan sonra bunların şivəninə baxın. Güya ki, bunlar bilmirlər ki, ölkədə hansı cür seçki, hansı cür seçki platforması var. Hansı mühit var və bunlar hansı sifətlə, mən xahiş edirəm bu suala
yəni belə deyək, ətraflı cavab. Hansı sifətlə bunlar seçkidən sonra seçkin demokratik olmasını, qeyri-demokratik olmasını dilə gətirəcəklər? Yəni bu mənə bu sual düşündürür. Bilirsiniz, əvvəla düzgün sualdır, yerində verilmiş sualdır. Bunlara gör ki, oldu ki, bələdiyyədə nə kimi oyun çıxartdılar. Bunlar bunu gördülər. Və bunlar yenə də ümid edirlər ki, biz gedirik ora. Ya bunların düşüncəsində biraz anormallıq var, ya bunlar... Oxşamırlar axı. Hə? Oxşamırlar. Yox, ya da bunlar bilərəkdən gedirlər. Bunlar, bəli. Əzizim, bunlar göstərdi ki, bax, nə qədər müəyyən getməyən partiyalar da var da, özünə hörmət edən partiyalar da var. Təsəvvür elə ki, bunlar getmədilər. Gedəndə də alternativ olaraq bunların qabağına sual qoyulur, ay mənim əzizim. Bu da qəribədir, ha, anladım. Həmin partiyaların seçilmək imkanı, yəni parlamentdə düşünmək imkanı bunlardan 10 dəfə çoxdur. Bəli. Bilirsiniz, mən sizə açıq deyim. Nə qədər o çirkəb içində oyun oynayırsan, gec-tez özüm o çirkəbə bulaşsan. Və bunların bir növ iç üzü kimliyinə nasıl olmur, mənim qardaşım olsun. Kim qaz, dərin qaz özünü düşəsin. Ay, sağ ol, həmən quyuya özləri düşdürər və özlərini ifşa elədirər ki, ay Azərbaycan xalqı, biz sizi satdıq, sizin mövqeyinizdən çıxış eləmədik, mənim vəzifə borcu, partiyanın vəzifə borcu, təbii ki, devlət başqanı gəlib ölkəni idarə etməkdir qabaqlarına qoyduğu məqsəd. Ancaq bunlar gördü ki, Azərbaycan xalqı acından ölür, bayram keçirə bilmir, bir məna şəkildə məhv olurlar. Çox adam indi kişilik qüruru var, açıq deyə bilmir ki, mən evə bayramlıq ala bilmirəm. Pensiyada aldım, qutardı aldığı pensiyana 200 manatdan nə edəcəklər? Təsəvvür elə ki, bunlar Azərbaycan xalqının xeyrinə addımlar atmalı olduqları bir halda təsəvvür edin ki, Azərbaycan xalqının əleyhinə getdilər. Və bu bir də mənə açıq deyil, məni sevindirir. O ilə zaman-zaman olub da. Bəli, məni sevindirir. Bəs məncə elə müxalifətin bir araya gəlməməsi də bu səbəbdən doğur. Bilirsiniz, elə partiyalar var ki, Azərbaycanda vəzifə borcu müxalifətin bir araya gəlməməsi üçün işləməkdən ibarətdir. Bunlar ömrü boyu partiya yaranandan Azərbaycanda, Azərbaycan müstəqilliyi əldə edəndən sonra, bu partiyalar yaranandan sonra o partiyanın təsəvvür elə ki, qabağına qoyduğu məqsəd ondan ibarət olub ki, müxalifət bir araya gələ bilməsin. Bu iqtidara dolayısıyla... Bəli, bu iqtidara qadın qulluq eləməkdir. Bunların qabağına qoyduğu məqsəd budur. İndi neyniyək? Mənim üçün ona görə deyirəm, sevindirici hal oldu ki, Azərbaycan xalqı artıq bildi hansı partiya kimdir və iqtidarın xeyrinə addım atırlar. Danışanda, özür istəyirəm, danışırlar ağız dolusu, qeyri-demokratik ölkədir, diktaturadır, nəsə çatmır. Yaxşı, bunları siz deyirsiniz. Belə bir bu seçkilə hakimiyyətə gəlmək mümkün deyil. Ay, sağ ol, bu ifadələri işlədən bir insan o seçkiyə necə gedə bilər? Siz məntiq onu deyək ki, qardaş, bu adam çubuqla oturub dururlar, işarə ilə oturub dururlar. İstəyirsən fərdi qaydada versin, istəyirsən partiya şəkilində versin. Bu insanlar bu seçkini bilə-bilə gedirlərsə də bunların hamısı bu iqtidara satılmış insanlardır. Bir mənalı şəkildə belə adlanmalıdır. Belə adlanmalıdır ki, qardaş, çubuqla oturub dururlar, özlərini də yalandan deyirəm müxalifəti, mən sizə çıx deyirəm, mən üzümü Azərbaycan xalqına deyirəm ki, kim bu seçkilə iştirak edirsə də Azərbaycan xalqını satdı bir məna şəkildə. Hamısı sözü qoya bilərdi bir yerdə, iştirak eləməzdi. Bütün dünya da qəbul eləməzdi ki, səndə müxalifət iştirak eləmədirsə, deməli, sənin qeyri legitim seçkilidir bu. Ancaq bunlar ora legitimlik yaratdılar. Ki, bəli, müxalifət gəldi məndə iştirak elədi. Baxırsınız, bir nəfər, 2, 10, 15 neçə nəfərə yer verdilər və bunlar da seçiləcəklər. Yaxşı, o seçilən insanlar orada nə iş görəcək? Nəyə nail olacaqlar? Bəyək dedim, hər hansı... Biz ailə biznesin inkişafı. Ay, sağ ol. Təsəvvür edir ki, onlar xalq üçün deyil, ölkənin inkişafı üçün deyil, müstəqil öz subyekt fikirlərini həyata keçirmək üçün, ondan sonra nəyəsə nail olmaq üçün atılan addımlardı, onunla da getdilər namizədliyini verdilər. Namiz bəy, yəni məni bir faktor da düşünür, hər zaman yəni hakimiyyəti tayfa üsulundan idarə etmək, nə bilim, nə, nə, bu kimi şüarlar səsləndirən müxalifət artıq
özləri də o sistemə girdilər. Biri yeznəsin, biri nə bilim oğlum, biri nə bilim yaxın qohumun. Yəni bu artıq bu belə deyək, hakimiyyətin, hakimiyyət demək deməkdir. Bu rejimin getdiyi yolun davamçıları deyirlərmi? Təbii. Bilirsiniz necədir? Mən sizə söz deyim. Bu insanlar bugün burundan qabağı görməyən insanlardır. Bugün üçün yaşayırlar. İnsana deyil, sağlığında qiymət vermək lazımdır. Bizim çatışmayan bir Azərbaycan xalqı olaraq çatışmayan cəhətimiz ondan ibarətdir ki, biz bilirik ki, bu adam qeyri addımlar atır və kimlərə işləyir, kimlərə satılır. Biz yenə həmən adamla salamlaşırıq, görüşürük, bilə-bilə, əşi, eyb yox deyil, bəlkə, bəlkə olmur. Bəlkə getdi. Müsəlmanın evini yıxan o əşidir. Bəli, qoy, siz də qarədir, mən istəyirəm ki, sağlığımda biləyəm mən kimə. Mənim mövqeyim olsun ortada, Azərbaycan xalqı da görsün ki, mən kiməm və mənə hörmətsiz nə yanaşdı. Mənim uşağım da, qovumum da görəndə ki, mənim ətrafımdakılar məndən uzaqlaşdı, mən onda sual verməli ki, ay ata, ay mənim əziz qovumlarım, bax, insanlar sizdən niyə uzaqlaşır? Və mən bilim ki, doğrudan da mən mənfi insanam, pis adamım, qəbul olunmuram da, cəmiyyət tərəfindən qəbul olunmuram. Bax, bizim həmişə bu Azərbaycan xalqının evini yıxan odur ki, biz üzünə demirik ki, siz busuz, siz bu yolun adamsız qardaş, mənəm bir stol arxasında oturmak ki, ona görə də bax, bu kimi hallar baş verir. İndi bu namizət verən adamlar var, tanıdığımız adamlar var da içində. Gedəcəklər, seçilməyəcəklər, 5 qəpik pul alacaqlar. Konkret onların, mən saçı deyim, verməkdə fikirlər odur ki, 5 qəpik pul qazansınlar. Qazansınlar yox, tula payı alsınlar. Tula payı alsınlar siz deyən kimi. Təsəvvür et ki, bax, bu milləti satmaqdır. 5-3 qəpiyə bunu satırlar. İntasik, siz nətərdir? Adama sual verirlər. Bunlar 5 qəpikdən təhər niyə satılsın? Görün, bu iqtidar Azərbaycan xalqını o günə qoyur ki, təsəvvür elə ki, 5-3 qəpiyə insan mənliyini, kişiliyini, qürurunu satır. Nə fikirləşir, hansı planla verir namizədliyini? Bilir ki, seçilməyəcək, özü də 100% bilir. Ancaq gedir ora, iqtidardan 5 qəpik pul alacaq və yaxud da ki, ikinci yeri qurumda mübarizə aparacaq, ta birinci yeri qulaqlıq deyir, özləri bilirlər. Sonra da verəcək, Avropa məhkəməsinə 5 qəpik oradan pul alacaqlar. Oyun yenə dövlətdən çıxacaq, yenə məndən çıxacaq. Ay, sağ ol. Oyunun məqsədi bundan ibarətdir. Ona görə deyək ki, Azərbaycan xalqı bilməlidir ki, kimin arxasınca gedir. O yağlı dillərə, o yağlı pafoslu çıxışlar eləyənlər var, onlara inanmamalıdır. Məntiqi düşünməyi bacarmalıdırlar ki, bu insan kimdir? İndi bax, gedirlər, partiyaların adını çəkəsi deyilir, təbii ki, çəksək uzanacaqdır. Münafaq var ki, eyni şeydir də, 1, 2, 3, 5, 10. İndi təsəvvür et ki, gedirlər, mən sasıq deyim, getdilər daha doğrusu. İndi bu seçilməyəcək, təbii ki, bilirik. Bu seçilməyəndən sonra çıxacaq ora bir pafoslu çıxışlar eləyəcək ki, mən qalib gəldim, məni qoymaq, qardaşım, söhbət səndən getmir, fərddən getmir söhbət. Ax, onlar mən də deyəcəm. Ay, sor. Mən də deyəcəm ki, yalaçının atapatasının əlini. Sən bilirdin ki, sən buna uzursan. Demək, sənin burada şəxsi barağın var idi. Bəli. Bilirsiniz, bizim problemimiz, Ramiz bəy, istər siyasətdə, istər gündəli həyatda. O siz bayaq vuruladığınız kimidir. Yəni, biz onları onların üzərindən deyə bilməməm. Yəni, bizim problemimiz bundan başlayır. Bəli. Bizim problemimiz məndən başlayır. Biz heç vaxt mənliyimizi qırağa qoya bilmirik. Mən. Sən necə bundan sonra ölkədə seçkilərin qeyri-demokratik keçirilməsini səsləndirə bilərsən ki, sən bu oyunun iştirakçısı hansı o, belə deyək, vicdana, hansı məntiqə, hansı kişiliyə sıxıb sən o haqqında bəyanat verəsən. Yəni, bu mənə çatmır, tam sənim olaraq çatmır. Mən sizə çıxıdım, o partiyalar ki, getdilər, kimlərdən bir 3 nəfər, 2 nəfər, 5 nəfər seçəcəklər, bunlar öz oyunu oynadılar və iqtidardan da nəsə qazandılar. İndi nə deyim, demirəm, nə, harada, necə. Sadəcə olaraq, bunlar bu iqtidara legitimlik gətirdilər. Bütün dünyaya elan elədilər ki, ay, mən iştirak elədim, gücüm çatmadı, 5 nəfər, 3 nəfər, 2 nəfər, 1 nəfər keçirə bildim. Ancaq bu millətin evini yıxdılar legitimlik gətirməklə. Ancaq bunlar ümumilikdə iştirak eləməsəydilər, həqiqi müxalifətdən gedir söhbət, o cib partiyalarını qoy qırağa, onlar orada donsuzlar.
Bütün Avropa da bilir, bütün dünya da bilir ki, orada seçilənlər xızların özü seçib, öz adamlarını qoyurlar ora. Bu aydındır bir məna şəkildə. Ancaq siz getdiniz ora, ay mənim sizi həqiqi müxalifət sayılan insanlarımız, siz getdiniz bu millətin evini yıxdınız. Mən bu baxımdan deyirəm, siz millətin əleyhinə işlədiniz. Ki bu iqtidara bir vasitə bir 7 də ömrünü uzatdınız ki, bunlar doğrudan da legitimlik qazandılar, demokratik seçki keçirdilər. İndi bunlar durub sizin sözünüzə qüvvət deyəndə ki, burada qeyri-qanun oldu, onu deyəcəyəm, sən bilmirsən ki. Mən şəxsən ona inanmıyam. İnanmamaq qıralım, mən şəxsən. Mən şəxsən həmin o insanlara, yəni bəri başlar, mətləb əsən olaraq, bütövlükdə ölkədə nə qədər seçki keçirilibsə, onun demokratik keçirilməsini, bulağın dilindən etkilməsini istəyirəm. Ən azından kirliləri, mənlikləri varsa bunu desinlər. Kişiliyi mənlik. Çünki bunlarda başqa, yenə deyirəm, mən ümumiyyətlə başqa bir şey anlaya bilmirəm. Bir tərəfdən deyir ki, seçkinin nəticəsi məlumdur, digər tərəfdən orada iştirak edir. Demək, sən burada fərdi maraqlarını, qrup maraqlarından, xalq, millət maraqlarından daha önə çıxardırsan. Bəli. Yəni, mən olaraq, tutaq ki, kimsə olaraq. Onda hansı haqqına siz ölkədə belə deyək, seçkilərin qeyri-demokratik olduğunu bəyanat verəsiniz? Hansı sifətlə? Amma çox təəssüflər olsun ki, həyatsızlıq o həddə çatacaq ki, ona da gedəcəklər. Mən buna əminəm. Mən siz açıq deyim, mən indi üzümü tuturam həmən partiyanın sırav üzvlərinə, düşünə bilən insanlarına ki, ay mənim əzim, sizin partiya sədri bu oyunda oynadısa da bilin ki, sizləri satıb. Siz sadəcə olaraq, özür istəyirəm, şaxmat dilinə deyəndə daha pis alınır, yenə bağışlasınlar. Peşka kimi sizlərdən istifadə olundu. Piyada kimi. Piyada kimi istifadə olundu. Təsəvvür edin ki, bu mümkün olmayan şeylə, bilin ki, sizin sədirləriniz, sizin aparıcılarınız sizləri satdılar. Nəyin ki sizi, öz şəxsi mövqeyi üçün bütün Azərbaycan xalqını satdılar. Mənim əsas o mövqeyim bundan ibarətdir ki, bütün o partiya üzvləri, sıravi vətəndaşlar, o ümumiyyətlə partiya əlaqəsi olmayan insanlar da bilsin ki, səhərsi günü mən Orucov Ramiz deyəndə ki, gəlin bu addımları ataq, qoy mənim üzümə desinlər ki, qardaş, sən bu addımları atdın, bu iqtidara kömək elədin. İndi hansı mövqeydən çıxış eləyirsə, hansı sizin sözünüzə qüvvət məntiqlə danışsan ki, özür istəyirəm, qürurla danışsan ki, mən də kişiyəm, mən də insanam, düşünkəm ortaya. Nə qədər biz allada-allada gedəcəksiniz? Mən söz qədər, Azərbaycan xalqına daha da olsa, az da olsa hörməti olan partiya sədri bu seçkidə iştirak eləməli idi. Bu bir məna şəkildə. İştirak eləyərdi. Bilsiniz necə? Heç olmasa qoyduğu məsələlərin bir 50% da dəyişərdi. Abi, 10%. Mən 50 deyirəm, siz 10 deyirsiniz. Təsəvvür elə ki, dəyişərdi, sizin də əlinizdə bir tutarlı dəlil olardı ki, ay mənim Azərbaycan xalqı. Və bu qədər dəyişikliyi elədik, ancaq axırda gözləmədik ki, bunlar başqa oyunlar oynayardılar. Gən özümüzə bəraət qazandıra bilərdi. İndi bəraət yoxdur. Mən salçı deyim, mən və mənə kimi düşünən insanlar minlərləndir, milyonlandır. Hamısı bir mənalı şəkildə biz oturub duranda sizin özünüzlə də çevrəmizdə. Hamı deyir, qardaş, kim bu seçkiyə getirsə bu Azərbaycan xalqını çatdı. Lazım, mən sizə yəni, son olaraq belə bir sualla da müraciət edirəm, qısa olaraq xaric edən vaxtımız artıq yetir. Yəni, yəqin ki, İlqar Məmmədovun həbsi ilə bağlı sizdə məlumatlar. Ondan öncə o parlamentdə yəni, bir qoyun sürüsü oturtdurmuşdu həmin o tutaq ki, indiki kreslolarda. Və mənim üçün, yəni sizin fikirləriniz önəmlidir. Həmin İlqar Məmmədov, həmin o sürünün içərisinə girəcəksə, o hansı sorta məxsus olacaq? Mənim üçün qəribədir. Şəxsən, mən onu keçən dəfə də demişəm, mən heç olmasa sizin yerinizə qoyun özünüzə aferim. Heç olmasa bunların milli qeyrəti varsa, ən azından bu Azərbaycanın milli o belə deyək də, sortlarına üstünlük versinlər, əgər kirliləri çatırsa. Məsələn, Qarabağ, Beyləqan, tutaq ki, Zərlar. Qardaş, siz axı bundan öncə bu şəkilləri paylaşmaqla gündəmə gəldiniz. Bu şəkilləri paylaşaraq siz siyasətdə yer aldınız.
və xalq sizi bunu qəbul etdirdiniz özünüzü. Bəs nə oldu? İndi həmin o sürünün içərisinə düşməklə hansı sortu təmsil edəsiniz? Sualınıza belə cavab verərdim ki, əvvələ mən İlqar Məmmədoğlu şəxsən tanıyıram. Salamız o bir yerdə. Bəli, davamlı olmuşsunuz siz də. Təsəvvür elə ki, İlqar Məmmədov sabahlı, qabiliyyətli, düşüncəli insandır. Bax, o sualın cavabı məndə də möcüzə doğurdu ki, İlqar Məmmədov özü də bildi ki, şərlənərək tutuldu. Bu adam şəratıda tutuldu, bunu bilib. Bu haqsızlığı yaşadı, bilmirsiz deyən kimi. Və bundan sonra mən dedim ki, mən belə hesab elədim ki, İlqar Məmmədov çıxandan sonra daha agresiv, çünki bilirsiniz nətərdir, Çerçelin belə bir sözü var. Müharibə daha sonra əməli var idi. İkinci Dünya Müharibəsindən sonra Germaniyanın Dresden şəhərini yerlə yeksən elədi, bombardıman elədi. Hansı ki, nemislər təslim olmuşdu. Və buna sual verdilər ki, axı nemislər təslim olubdu da Almanya. O şəhəri dağıtmağa nə ehtiyac var idi? Məruzum var. Cavab verir ki, onlar bizim şəhərimizin birini dağıtmışdılar. Bax, həmən günə salmışdılar. Mən onun qisasını almasaydım, gələcək İngiliz xalqı məni bağışlamazdı. Ay, mənim əzizim. Mən özüm İlqar Məmmədov deyirəm. Bunlar sənə bütün işgəncələri verdilər. Cavanlığını, əsas o gözəl, parlaq vaxtını türmədə çürütdü. Kim də olmasa, siz düşüncəli, düşünə bilən insansan, sabahlı, qabiliyyətli insansan, bunlara qarşı elə addım atmalıydın. Birinci, şəxsi mövqeyinə çıxış edərdin. Çünki sənə şəxsən fərd kimi salıqlar içəri. Özdə qeyri-qanunu. İkinci bir tərəfdə, xalqın mövqeyinə çıxış edərdin. Ki, mən Azərbaycan xalqını belə məqamda sata bilmərəm. Bu, daha şərəf gətirərdi. Daha nüfuz gətirərdi. Nəinki, indiki getməkdə. İndi o da bir çıxışına baxdım o günləri, daha doğrusu dünənləri. Ki, deyir, mən Yeni Azərbaycan Partiyasının istənilən ən güclü şəxsinlə gedərəm parlamentə, özdə udaram. Qardaşım, sən fərdi udursan. Yox, sən... abi, hansı seçki komissiyasının udacaq bu? Dəyəm də, ya, laf demokratik olsun. Demokratik olsun, bağışlayın. Demokratik olsa belə, siz fərdsiz. Yenə deyirəm, fərdi uddunuz. Yeni Azərbaycan Partiyasını udmadınız axı. Yeni Azərbaycan Partiyası ümumilikdə udub oturur orada. Orada heç nə eləyə bilməyəcəksiniz. Azadlıqda heç nə eləyə bilmədiyiniz bir halda. Bax, açıq yaşayırsınız da, başınız üstündə heç bir əl yoxdur. İndi heç bir iş görə bilmədiyiniz bir halda. Gedib nə eləyəcəksiniz orada? Lahman altında eləyəcəksiniz. Heç nə, biz siz nətərdir? Mən həmişə belə insanların, bu cür düşünən insanların və necə bəraat qazandıqları da bilirəm. Bu çıxışlara ki, baxıram hamısını. Mən biləm onun arxasında nə durur. Və nəyə görə çıxış eləyir, nəyə ört bastır eləmək istəyir və kimə nəyə xidmət eləyir və kimə kömək eləmək istəyir. Bunların hamısını biz çox siyasət təməkdə olan insan kimi anlayırıq, bilirik. Ancaq mən yenə deyirəm, mən bu seçkidə iştirak eləyəcəksən fərd qayda, fərdi qaydada siz bu partiya liniyasından, partiya şəkilində getməklərinə hamısının əleyhinəyəm. Niyə? Çünki Azərbaycan xalqını satırlar. Qardaş, biz nümunəyik. Bizim yaşam tərzini görürsünüz də, ən aşağısı xalqa hörmət eləməliyik biz. Çox sağ olun, və dəyərli fikirlərinizə bir gəlir və son olaraq, qısa olaraq, yəni sizin qurumda, yəni vəziyyət necədir, ümumiyyətlə təşkilatın məsələlərlə bağlı bir neçə kəlmə xahiş edir və İskəndər Həmidovun sağlıq durumu ilə bağlı izləyicilərinizə məlumat verir. İskəndər bəyin sağlıq durumu çox gözəldir. Allaha min şükür ki, sağalıb, gəlib evində oturubdur. Çox şükür. Bir, ikinci bir tərəfdən. Bizdə yaxşı, mən əla deməzdim, yaxşı təşkilatlanma gedir. Bu saat bütün rəqlərdə, o kimlərdə ki, keçirilmiyibdir, konferanslar, onlarda konferanslar keçirilir. Və hesab edirəm ki, İskəndər bəy gəlib, yəni bu ayın 7-sində və yaxud da köbrisində iştirak edən kimi, biz qurultayın vaxtında elan eləyəcəyik. Yaxşı qurultay keçirib istəklərimizə nail olacaq. Ancaq bizim əsas qabağımızda qoyduğumuz məqsəd yalnız təşkilatlanmadır. Və mənə sevindirən hallar odur ki, o mənfi ünsürlər getdilər,
süzülə-süzülə, o süzgəçdən keçərək müsbətlər qalır, müsbətlərlə də işləmək və inkişaf eləmək daha yüksək səviyyədə alınır. Çox sağ olun, Ramiz bəy. Müsahib olduğumuz üçün və suallarımızı cavablandırdığınız üçün. Təbii ki, bizlər də son olaraq dəyərli izləyicilər, dəyərli bizim rəiyyət əhli, hər birinizdən xahişimiz budur ki, haqlarınız uğrunda mübariz olun, haqlarınızın tapdanmasına göz yumun, hakimiyyətdə kimin olmasından asılı olmayaraq, haqqı tapdanan hər kəsə qarşı mən olaraq mübariz aparın. Daha məndən qabaq kimsə olaraq yox və kimsə bunun mübariz olacaq yox. Bir daha xüsus olaraq xatırlatmaq istəyirəm ki, qonağım Azərbaycan Xalq Hərəkatı İdarə Heyətinin üzvü Ramiz bəydir. Ramiz bəy, bir daha sizə təşəkkür edirəm. Və hər zaman olduğu kimi Ramiz bəylə dərdini bölüşdü, mətləb əsəndir.